Azərbaycan üçün, Azərbaycanlılar üçün növbəti bir negatif pis xəbərdir ki, yenə də Londondan Əliyevlər ailəsinin və onların yaxınlarının qanunsuz əmlakları tapıldı. Bu xəbərin pis tərəfləri haqqında danışacağıq, amma öncə mən bir tərəfinin altını cızmaq istəyirəm. Bu da ondan ibarətdir ki, çox təəssüf ki, xalqımız artıq bu tipli xəbərlərə biraz alışdı. Sanki artıq heç kim təəccüblənmir, heç kim acıqlanmır. Bax, bu təəssüf doğurur. Sanki bu pulların heç Azərbaycanlılara dəxli yoxdur. Hansı ki, birbaşa Azərbaycanlılara aidiyyəti olan, Azərbaycanlıların gündəlik həyatına, sosial durumuna təsir eləyən dəhşətli soyğunçuluqdan söhbət gedir. Bəli, bu dəfə də Böyük Britaniyanın çox nüfuzlu, Chatham House çox nüfuzlu bir deməli, qeyri-hökumət təşkilatıdır. Kral İnstitutudur, beynəlxalq münasibətləri araşdırır. Əslində, mən əvvəllər heç belə bir araşdırmasına rast gəlməmişdim. Bu, daha çox beynəlxalq münasibətləri araşdırır və indi də kontekst kleptokratiyanın Sovetdən sonra Londonda necə hüququn üstünlüyünü aradan qaldırmasıdır. Yəni, tək Əliyevlərə həsr olunmuş hesabat və analiz deyil. O, başqa söhbət ki, bütün bu qəbildən olan analizlərin əsas qəhrəmanı Əliyevlər olur. Çünki buradakı miqyas tamam fərqlidir. Yəni, bu analizin nəticəsində, bu araşdırmanın nəticəsində ortaya çıxan əmlaklar daha çox Azərbaycan rəhbərliyinin, Rusiya, Qazaxıstanın və digər keçmiş Sovet Respublikalarındakı ailə hakimiyyətlərinin, avtokratiyaların, belə deyək, qanunsuz yollarla Londona daşıdığı və orada əldə elədiyi əmlak haqqındadır. Söhbət 3,3 milyard funt sterlinglik əmlakdan gedir. Və bunu Böyük Britaniya siyasi elitası özünə, öz ölkəsinə təhlükə kimi qiymətləndirir ki, artıq Londonda da hüququn aliliyinə həmin deməli bu oliqarxik sistemlər, bu korrupsiya sistemləri, bu avtoritar sistemlər, bu ailə hakimiyyətləri təhlükə yaradır. Ona görə də dövlət səviyyəsində bu işlə məşğuldular və həddindən artıq nüfuzlu təşkilatlar bu işlə məşğuldular. Və həmin araşdırmalar sizin də dediyiniz kimi çoxsaylı yeni əmlaklar, mülklər çıxardı ortalığa ki, hakim ailəyə yaxud da hakim ailənin əmlakını idarə edənlərə aydındır ki, idarə edicilərdə bu qədər pul haradan olacaq ki, söhbət əgər menecerlərdən gedirsə, onlar da elə əslində hakim ailənin sərvəti hesab olunmalıdır. Bu qədər böyük sərvət növbəti dəfə tapıldı. Demək olar ki, Londonun ən yaxşı yerlərində, belə deyək, ən bahalı mülklərə əl qoyublar. Və zarafatla sosial şəbəkələrdə deyirlər ki, London Azərbaycandır. Mən gördüm, çox hörmətli rəssam Gündüz bəy də bununla bağlı bir karikatura çəkib. Amma mən bilmirəm, bu açığı gülməlidir, yoxsa ağlamalıdır. Çünki bu əmlakın, bu milyardlarla dollarlıq əmlakın ana vətənində insanlar acından ölmək üzrədilər. Bu ölkədə həddindən artıq ağır sosial fəlakət yaşanır. Demək, onu xüsusi vurğulamaq istəyirəm ki, xalqımız bunu məhz bilməlidir ki, bizim bu ölkədə yaşadığımız həmin o yoxsulluqla Əliyevlərin zənginliyinin arasında birbaşa əlaqə var. İlham Əliyev ki, Pandora sənədlərindən sonra açıqlama verdi ki, o bacarıqlı iş adamı olub və hamı da gülüb keçdi, heç kim ciddiyə almadı. İndi bu yaxınlarda ümumiyyətlə Heydər Əliyevin özünün də İlham Əliyevi təşdib elədiyi çıxdı ortalığa. Yəni o ciddi söhbət deyildi, yalan söhbət idi. Və bunu təkcə biz demirik. Əvvəla bütün Azərbaycan xalqı şahiddir ki, İlham Əliyev özü dili ilə deyib ki, kiçik biznesinə məşğul olub, o kiçik biznesi də ibarət olub, əsasən deməli, oyun avtomatlarının demək, ticarəti olub, bir də demək, dəri gödəkçələrin biznesi ilə məşğul olub. Və Heydər Əliyev nə deyib İlham Əliyevin biznesi ilə bağlı? Heydər Əliyev, diqqət edin zamana, 1993-cü ilin avqust ayında Sabesednik jurnalına müsahibə verərkən deyir ki, şikayətlənir ailəsində olan sovetlərin belə deyək, negativ münasibətindən və orada deyir ki, oğlu işdən çıxarılıb və hal-hazırda hansısa şirkətdə məsləhətçi işləyir. Yəni, hansısa Londonu fəth eləməyə imkan verəcək biznesdən söhbət getmir. Hansısa şirkətdə məsləhətçi işləyən adam.
94. ildən Sokarda birinci vitse prezident olur. Bizneslə məşğul olmaq səlahiyyəti olmur. 95. ildən atasının tərtib elədiyi siyahı üzrə millət vəkili təyin olunur. Bizneslə məşğul olmaq səlahiyyəti olmur. Və sonra da artıq dövlət başçısı səlahiyyətlərinə yiyələnir. Yenə də bizneslə məşğul olmaq səlahiyyəti olmur. 93. ilin avqustunda isə, yəni onun Sokar rəhbərliyinə gətirilməsindən aylar öncə atası Heydər Əliyev şahidliyi eləyir ki, o heç də bir uğurlu biznesmen deyil. Bunda durub təkzib eləməyəcək ki, İlham Əliyev. Durub deyərmi ki, yəni, atam düzgün deməyib, o məlumatlar doğru deyildi, yalan idi. Ümid edirəm deməz. Ona görə də Azərbaycan xalqı şahiddir ki, İlham Əliyevin bu dövlət vəzifələrinə gələnə qədər hansısa ciddi bir biznesi olmayıb, sərvəti olmayıb və o sərvətlər birbaşa Azərbaycan xalqının sərvətləri ilə bağlıdır. Əgər Azərbaycanda belə bir korrupsiya sistemi qurulmasaydı, Azərbaycanda dövlət satın almalarındakı həmin o atqat sistemi qurulmasaydı, Azərbaycandakı bu rüşvət piramidası qurulmasaydı, Azərbaycanı idarə edənlər belə milyarder ola bilməzdilər. Azərbaycan balaca bir ölkədir və əgər onun bu qədər sərvəti onu yönəldənlərə, ona sahiblik edənlərə axırsa, baxın, dünyanın hər bir yerindən çıxan bütün offshore sənədlərdən Əliyevlərin adı çıxır. Artıq bizdə bir avtomatik bir gözlənti yaranıb. Məsələn, bu Chatham House-un nə açıqlayacağı bilinmirdi, amma yarı zarafat, yarı gerçək hamı deyirdi ki, əgər korrupsiya ilə bağlı araşdırma varsa, təbii ki, Əliyevlərlə bağlı da olacaq. Ondan əvvəl nə qədər deməli, Virgin adaları ilə bağlı sənədlər çıxır, orada Əliyevlər. Panama sənədləri çıxır, orada Əliyevlər. Pandora sənədləri çıxır, orada Əliyevlər. Kürü diplomatiyası çıxır, orada Əliyevlər. Və s. və ilə axır. Hər yerdə. Ona görə də bu qədər sərvət əgər ölkədən qanunsuz olaraq çıxarılırsa, vergidən də yayındırılırsa, məhz çirkli pulların yuyulması hadisəsi baş verirsə, sonra da ondan şəxsi varlanmaq məqsədi ilə istifadə olunursa, təbii ki, yerdə qalan insanlarımız indiki səfaləti yaşamalı olacaqlar. Yəni, bugün azərbaycanlılar həddindən artıq dəhşətli sosial gərginlik içində yaşayırlar. Ölkədə əhalinin pensiyalarını kəsirlər, maaşları qaldırmırlar, bahalaşma gedir. İnsanlar praktik olaraq yaşaya bilmirlər artıq. Xüsusilə də kommunal xərclərin artması, son bir ildəki bahalaşma artıq azərbaycanlıları həmin o qırmızı xəttə gətirib çıxardıblar. Mən gerçəkdən də təsəvvür edə bilmirəm ki, ailəsinə hər hansı sabit qazanc gəlməyən evlər necə dolanır? Yaxud da sabit, amma tutaq ki, məsələn, 300-400 manat pul gələn ailələr necə dolanırlar? Azərbaycanlılar bir fenomen yaradırlar. Əslində, bu şəkildə dolanmaq mümkün deyil. Bilmirəm, bunun adı nədir? Dolanmaqdır, sürünməkdir, nədirsə. Azərbaycanlıların belə bir dəhşətli sosial məşəqqət içində yaşadığı bir vaxtda vaxt aşırıb, dövlətə rəhbərlik eləyənlərin həmin bax bu böyük sərvətləri haqqında məlumatların yayılması həm də o kasıb, yoxsuz insanlara bir işgəncədir. Burada adamlar çörəyə möhtacdır. Hər gün baxırlar ki, aha, çörəyin də qiyməti qalxdı, unun da qiyməti qalxdı. Bəs qarnımızı nə ilə doyduracaq? Bir səhər özümüzdə doymaq hissini nə ilə yaradacaq axı bəs? Bunun dərdindəykən milyonlarla insan, deməli, o biri tərəfdə də dəbdəbə, 100 milyonluq əmlaklar, bir dənə əmlakın alınıb satılmasından 30 milyon funt sterling qazanc. Bu qədər böyük işlər görürlər, amma azərbaycanlılar bu gündə. Yer gəlmişkən, İlham Əliyev deyir ki, mən yaxşı biznesmenəm, bəs bu dövlətlə bağlı, dövlətin biznes işlərini niyə belə bu qədər pis günə qoyub? Bu günlərdə hesabat yayıldı. Dövlətin neft fondundakı pullar bir il ərzində nə qədər qazanc gətirsə yaxşıdır. Bir düşünün. 0.38%. Azərbaycan bankları neçə faizlə krediti verirlər? Məsələn, iş adamlarına, sahibkarlara. Bir düşünün, orada rəqəmlər müxtəlifdir, həm də üstündə qanunsuz alınmış rüşvət də var. Praktik olaraq 20-25%-dən aşağı çıxmır həmin o kreditlər. Laf rəsmiyyətdə olsun, tutaq ki, bir 15% bəzilərində. Deməli, sahibkar gəlib sizin banklardan kredit götürməlidir. 20-25% faiz ödəməlidir və sonra da pul qazanmalıdır. Amma siz bu millətin əlinizdə olan vəsaitini, ətrafınıza da yığmışsınız, xaricdə oxumuş təhsilli gəncləri,
Neft fonduna həmin adamlar əsasən rəhbərlik eləyir. Nəhəng, bahalı bir binada əyləşdirmişsiniz, hər cür şəraitləri var və dövlətin o vəsaiti ildə nə qədər qazanc gətirir? 0,38%. Budur fərasət, budur qabiliyyət. Necə olur axı? Neft fondu gedir Londondan əmlak alır və əmlak ucuzlaşır, 43 milyon funt sterling zərərə düşür. Amma Əliyev əmlak alır, əmlak bahalaşır, 30 milyon funt sterling qazanc gətirir. Necə olur bu? Əgər bu şuurlu şəkildə dövləti müflis eləmək deyilsə, bəs nədir bu? Necə ola bilər axı? Bunu bir kimsə çıxsın sizin hökumətinizdən, bunu izah eləsin. Eyni şəhərdir, eyni dövlətin sərvətləridir. Xalqın adından alınmış əmlak bir neçə ilin ərzində 43 milyon funt sterling dəyər itirir. Belə şey ola bilər. Açın interneti, baxın görün, Londonda əmlaklar dəyər itirirmi? İldən də bahalanır. Ona görə gedib zaten oradan almışsınız bu qədər əmlakı. Amma dövlətin adına alınan qiymətdən düşür. Nəyə görə? Böyük bir ehtimalla o əmlak alınanda yüksəldilmiş rəqəmlər təqdim olunub. Həmin o pulun neft fondundan çıxarılması üçün. Başqa necə ola bilər ki, Londonda alınmış əmlak ya həddindən artıq gərək çox fərqsiz olasan, aldığın əmlak 5 ildən 6 ildən sonra 43 milyon funt sterling dəyər itirsin, o qədər bacarıqsız olasan ki, Londonda gedib normal bir şey tapmayasan, bir əmlak tapmayasan almağa, elə bir əmlak alasan ki, o oturduğu yerdə işləmədən, işlədilmədən 43 milyon funt sterling dəyər itirsin. Yaxud da burada da yenə həmin o çirkli əməliyyatlardan söhbət gedir, xalqın cibinə girilməkdən gedir söhbət. Bəli, əziz həmvətənlər, Əliyevlərin növbəti böyük korrupsiya əməllərinin aşkar olunması ilə bizim gündəlik həmin bu acınacaqlı sosial durumun arasındakı birbaşa əlaqəni biz dərk etməyənə qədər və korrupsiya ilə bağlı hər bir məlumata şəxsən cibimizdən, evimizdən, mətbəximizdən oğurlanmış vəsait kimi baxmayana qədər kimsə bizdən kənarda bu işlərin tədbirini görəcək ümidi ilə yaşamayana qədər belə də davam edəcək. Oğurlayacaqlar, talan edəcəklər bu ölkəni. Bir il bundan qabaq belə hisslər var idi ki, 2-ci Qarabağ savaşından sonra daha Azərbaycanda əvvəlki korrupsiya olmayacaq. Çox təəssüf, çox təəssüf, bir ildə keçməmiş bütün hər şey qayıdıb əvvəlki qaydasına. Və bu korrupsiya əməlinin başqa iki aspektinə də toxunmaq istəyirəm mən. Bilirsiniz, belə nəhəng korrupsiya ilə Azərbaycanın gündəmə gəlməsi Azərbaycanın dövlət maraqlarına dəhşətli zərbə vurur. Azərbaycan təklənir, Azərbaycan dostlarını itirir. Harada baş verir bu son korrupsiya ifşaları? Londonda. London haradır? Azərbaycanın ən böyük tərəfdaşı, Azərbaycana ən çox sərmayə qoymuş, uzun zaman Azərbaycanla ən yaxın münasibətlərdə olmuş Böyük Britaniyanın paytaxtı. Yaxşı, Azərbaycan neftinin əsas iştirakçısı BP. Buradan çox böyük pullar qazanıblar. Azərbaycana çox böyük sərmayələr qoyublar. Azərbaycan hakimiyyətinin qorunub saxlanmasında da böyük rolları olub. Qarabağla bağlı məsələdə də insafən bunu biz də qəbul edir, hökumət də qəbul edir ki, Azərbaycanın mövqeyini müdafiə ediblər. Bəlkə də onu da nəzərə alıblar ki, haqdan əlavə ki, o haq bizim tərəfimizdədir, onu da nəzərə alıblar ki, hər halda biz bu dövlətlə işləyirik, buradan pul qazanırıq. Bu dövlət bizə pul qazandırır. Və biz axırıncı dəfə BMT Təhlükəsizlik Şurasında Böyük Britaniyanın bizə verdiyi dəstəkdən xəbər tutduq. Böyük Britaniya nəyə görə bütövlükdə Avropa qitəsində, dünyada bizim ən yaxın tərəfdaşımız olub Azərbaycanın ən yaxşı himayədarı olmazdı ki? İşbirliyi vardı, buradan böyük pullar qazanıblar, bizim ərazi bütövlüyümüzə güclü dəstək veriblər, ciddi əlaqələr var. İndi həmin ölkə belə Azərbaycanı nə ilə gətirir gündəmə? Sənədli filmlər nə ilə bağlı çəkilir? Azərbaycan hakimiyyətinin korrupsiyası ilə bağlı. Londonda turistik turlar nə ilə bağlı hazırlaşılır yaradılmağa? Əliyevlərin mülklərinin avtobuslarla turistik marşrutlarda cəmaata göstərilməsi ilə. Və bütün Böyük Britaniya mətbuatı başda olmaqla dünya mediası bu barədə yazır, Azərbaycan sıxışdırılır küncə. Azərbaycana qarşı işləmək istəyənlər üçün, ermənilər, onların həqiqi tərəfdarları üçün. Bundan böyük
şans tanımaq olardı mı? Kim yarattı bu şansı onlara? Elbette ki Azerbaycan'da bu korrupsiyanın dövlət siyasetine getirip çatdıranlar, Azerbaycan'ı talan edib Azerbaycan korrupsiyasıyla gündemə gələnlər. Bəli, yerli yersiz hər fürsətdə özlərini yalandan təqdim edirlər, güya bunlar vətəncidir, millətçidir, dövlətin qeydinə qalırlar. Dövlətdən danışa danışa, millətdən danışa danışa bütün dünyanı dövlətə, millətə qarşı qoyurlar. Ölkənin imkanlarını əlindən alırlar, ölkəni təcrid vəziyyətinə salırlar. Bax, budur Azərbaycandakı korrupsiyanın nəticələri. Avropada bizim digər böyük tərəfdaşımız kim olmalıydı? Almanya. Yaxşı münasibətlərimiz olub hər zaman. Erməni lobbisinin nisbətən zəif olduğu ölkədir. Və Azərbaycanla bağlı ən prinsipial qətnaməni hələ 2015-ci ildə Almanya Bundestagı parlamenti qəbul etmişdi. Nəinki Qarabağın və ətraf rayonların işğalını təsbit eləmişdi. Hətta Ermənistandan qovulmuş 250 min nəfər Azərbaycanlının Ermənistana qayıtması tələbini də qoymuşdu. Nə oldu sonra? Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev, Almanya qarşı böyük bir təbliğat kampaniyasına başladı. Almanya Bundestagı özünü nə zənn edir? Müraciəti ilə başlanmış bu anti-Almanya kampaniyası xalqımızın haqlı olaraq lağlağıya çevirdiyi ASTV Almanyanı dağıdır kampaniyası ilə davam elədi və sonra da məlum oldu ki, Azərbaycan landramatı üzrə Azərbaycandan oğurlanıb Avropaya daşınmış pulların bir xeyri hissəsi Alman Bundestagının deputatlarının satın alınmasına səfərbər olunub, xərclənib, onlar ifşa olundular, özünü öldürəni də oldu və bütün Almanyanın gözündən düşdük. İndi artıq Almanya'da Azərbaycanın adı yalnız negatif şəkildə çəkilir. Bax, bu sizə bir nümunə. Avropanın, dünyanın iki böyük, bizə dost olan, Qarabağla bağlı mövqeyimizə bir mənalı dəstək olan iki ölkəsinin hökumətləri, hökumətlər gəlib gedir, amma dövlət siyasəti qalır. İndi son illərdə Azərbaycanla bağlı yalnız korrupsiyadan danışırlar. Onları kim bugünə qoydu? Ölkədə repressiya dalğası, küləyi yaradanlar. Kim bu vəziyyətə gətirib çıxardı? Ölkəni korrupsiyanın çəklənməsi ilə dünyanın gündəminə gətirənlər, Əliyevlər və Azərbaycanın təklənməsinə, haqlı davasının müttəfiqsiz qalmasına gətirib çıxardılar. Beləliklə, indi Azərbaycan haqlı ikən dünyada haqsız duruma düşüb. Biraz, deməli, irəli gedib onu da vurgulamaq istəyirəm indi bu sualın cavabında. Yəqin bilirsiniz, artıq ATƏT-in Minsk qrupu da geri qayıdır və Azərbaycan hakimiyyəti hər kəsdən gizlənir, heç yerdə müttəfiqi yoxdur və Azərbaycanın milli maraqlarını heç yerdə qoruya bilmir. Nə Moskvada, nə Brüsseldə, nə dünyanın heç bir paytaxtında, çünki Azərbaycan hakimiyyətinin tək uğrunda mücadilə elədiyi məsələ sərvət toplamaq, pul toplamaq olub. Çox təəssüf.